mən o sinə o blöver oturduğumuz otaqda e, bu musaidəni səf qavaqçadan verdiyim anlarda hələ Nəciməddin Sadiqov e, bizim orduya rəhbərlik edən dövrdə mən demişəm ki, Nəciməddin Sadiqov avar maşinikin avarının biridir və bizim Elçibay hakimətə dövründə Xalbəzərin gedəl ərafədə e, Xanlar rayonunda qərarçək yaradılmışdı onda həmin o vaxtda hələ bu vəziyyətdə dəyülü idi, vəzifəsi aşağı idi. Mən də o vaxtı bir nazir kimi həmin qərargahda üzüydüm. Qanaq bəy bunu bilir, digərləri bilir ki, mən orada Nəciməddin Sadiqovun hərəkətlərinə dözə bilmədim, onu döydüm. Açığı mən bunu sizə deyib, Nəciməddin Sadiqovu mən vurdum oldu. Çaykəndin o yuxarı hissəsində Toğana deyirlər orada. Qe sən bizim saldatlar niyə deyirsən? Deyirsən ki, bunun ayağının yaşdır. Bunun üzü qırxılmıyıbdı. Bu azil əziyyət çəkir, gecəsi gündüzü yox. Sən nə deməisən? Bundan saldatı döyməklə. Biz orada onu döydüm mən. Və bizim orada mənim bizim yoldaşlar da ordaydı. Buna o vaxt hamı gördü və Neciməddin Sadiqov bu gün Azərbaycan da bu asılmalıdır, kəsilməlidir. Bu adam mənəvi haqq yoxdur. Bu Tərtər hadisələrində bizim ordumuzun başına oynadı. Fərtlərdən yaşdılar. Ona görə də ki, o yüksəkliyi Azərbaycan ordusu alanda artıq xarici kəşfiyyatın, Rusiyanın kəşfiyyatı gördü ki, Azərbaycan ordusu milli qüruru var, qeyrəti var, namusu var, ali başkomandanına sadiqdir və rəllilik Və bunlar gördü ki, bunun qarşısını almaqdan ötdə nə iləmək lazımdır? Ordunun nüfuzla salmaq lazımdır. Orduda bir e, qarışıq salmaq lazımdır. Bundan sonra başlanar bu Tərtər hadisələrini Nəciməddin Sadiqov və onun bugünkü uzantılarının hamısı dərzləri hələ də general əzvaniyasındadır. Bircə nisbətən ciddi, sağ olsun cənab prezidenti, göstəriş verdi. Sində təzələndi, nə qədər tərluqdur, nə qədər duracaqdır. Amma bir Nəciməddin Sadiqovun çöldə qalması, onu himayədər, himayədayarların çöldə qalması Azərbaycanda e, Tərtər hadisələrinin yenidən təkrarlanmasına hələ zəmanət yoxdur. O cümlədən də səhər aləmləsin Azərbaycan da e, bir əllərə e, belə dəyiş cəmiyyətlərə verilən pulların sabah meydanlara tökülməsi insanların içində bunların da rolu olması hələ inkar edilmir və ciddi məlumatlar var. Bunu da bilmək lazımdır. Ona görə bu gün bizim içimizdə 5-ci kolonla Azərbaycanın özünü e, belə də ee elan edən ana müxalifəti bir yerdədir. Bunu gizlətmək düzdür. Mən bundan ötəri böy əziyyətlər çəkirəm, e, qan ağ obektinə düşürəm, təhqir olunuram, amma mənim vətənimə hər şeydən üstün tuturam. Mənim bir dənə qazim onların o belə dəyəkdə o pafoslu sözlərindən e, artıqdır. Mənim üçün daha əzizdir mənim o bu qazimin e, buca qalması. Amma gün Nəciməddin Sadiqovlar yenə bu işlər ilə məşğuldur. Bu işlərin başında dururlar. Və məsələn Bündü Ramiz Mehdiyevin gedib sizə elə bir şeylə rahat oturur bağda. Qətiyəm, məsələn bu ə, Rusiyayla çox ciddi əlaqələri var. Lazım olanda Nəciməddini göndərir. Nəciməddini gedib Şortikdə, Dubayda özünü reklam etdirməsi yadıza gəlir. Şort burada adam vurdu, çıxartdı bir başqa ə, dollar verdi ki, gedin bu, bu maşını. Yəni bunlar budur da. Bu, bu, bu əxlaqsızlar hələlik bu hakimiyyətin içində belə dəyiş bir qara yaradı.